Gölün ətrafı yanıb bədəf gündədir da. Sizdən çox xahiş edirəm ki, mənə gölün ətraflarını axtarışa adam verəsiniz. Eləyirik. Anna özü də o gölün içərisinə, o kolluqlara. Bəli. Sən getdin özün də axtarışa. Bəli, getdim. Elə sizin efirdən çıxan günün səhərsi günü getmişəm. Ruhiyyə xanımla getdik, baxdıq. Ağaca sökən əsənsən o yer. Ağlayırdım orada, hə, ağlayırdım və Anna düşünürdü ki, ola bilər ki, o qıraqlarda olar, başa düşdü. Amma bura dayaz yerə oxşamır. Yox, su azalmışdı, mən ora gedəndə su da azalmışdı. Həm də Zahir müəllim, orada çoxlu balıq var, yəni yiyilən balıq var, yiyilən balıqlar var. Ona görə o orada aşağıda qala bilir, çoxdur balıq. Orada dayaz göl deyil, elə buradan baxanda nə qədər məsafə var? Dərinliyi olmağa çoxdur, dərinliyi. Prost oradan hər gün balıq çağırır. Bəli, bəli, res. Hər gün oradan balıq çağırırlar, öyle gölün öz yiyəsi. Balıq saxlayırlar da o göl. Bura haradadır, o göl haradadır? O qəbsandığa gitmişdi, çələcə. Mən qamışlıqdan çox şübhələnirdim. Bax, o qıraq qamışlıqlar var. Sadəcə yox, Ruhiyyə, orada belə bir dayaz, bir açıqlıq olan yerdə orada nə ola bilər ki? Orada kimsə bu hərəkəti eləsin və yaxud da çox müəmmalı qalır Ruslangilin. Bilmirəm, bu bir canfəşanlıq kimi mi qəbul edirsiniz, Rafiq bəy? Mən istəyirəm, sözü verəm sizə. Bəli, Zalman, bir dəqiqə. Açın sinənizi, Afəq Bəşir qızı deyirdi. Açın sinənizi, maraqınızı çıxarın. Demək, mən indi öyrənmişəm ki, bizim dünən efirimizə gələn qadın vardı. Üçüncü ailəsindən, ailə deməyək də, üçüncü yaşadığı, münasibətdə olduğu kişidən yanında bir körpəsi, qarnında da bir balası varmış hələ. Aha. Yedinci uşaq. Zalman, icazə verirsinizsə. Zamin Möhübbət oğlu Məmmədov. Biləsi var da, Cəbrail'dan olan keçmiş məcburi köşkünlə. Nəyə gülürsən sən? Nəyə gülürsən qızım? Valla, mən sizə bir şey deyim. Hamımız çıxacaq evimizə gedəcəyik. Hamı gedəcək evinə, eşiyinə, balasının yanına. Özünü gülməli vəziyyətə özün salmışsan, əzizim. Yəni, sən kime gülürsən, nəyə gülürsən? Hə, Rafiq bəy, danışıq. Bəli, Zahir müəllim. Deməli, bizim neçə gün apardığımız araşdırmaların son olaraq bir, hələlik son olaraq bir qənaətə gəlmişik. Son deyil, siz hələ sabahlar canlı-canlı gedəcəksiniz. Bəli, bəli. Zahir müəllim, deməli, məsələ nə yerdədir? Bizim birinci ayın 13-ü, mən bir iki dəqiqə vaxt ayırarsınız. Saat ayın 13-ü 8-də bizim araşdırma yerimiz deyil, yas yerində olması da, kameraya düşməsi də, əslində kameraya düşülüb, əgər orası silinibsə, bu hüquq mühafizə orqanlarının tam səlahiyyətindədir. Onlar hansısa bir hala görə götürə bilərlər. O da obyekt deyil. Bizim obyektimiz tamam fərqli. Yəni, 60 gün ərzində hüquq mühafizə orqanı oradan hər hansı bir videonu götürmüş olsaydı, 60 gün ərzində bunun hər hansı bir cavabı verilməzdir. Zahir müəllim, bəzən elə informasiyalar olur ki, gizli saxlanılır, verilmir. Ola bilər. Araşdırma və yaxud araşdırma predmeti olaraq şübhəli bir hallar olarsa, Zahir müəllim, yenə də ora bizim obyektimiz deyil. Əgər orada hansısa bir hadisə baş verirsə... Bu market hansı market idi ümumiyyətlə? Bizim yola dönən yerdə... Adı nədir o marketin? Adı yoxdur, sadəcə... Bəs o dəniz market haradadır orada? O Mallı Şıxlığın başındadır. Mallı Şıxlığın baş tərəfindədir. Bəli, Zahir müəllim. Deməli, xanım... Adı, familiyası yadından çıxdı. Hə, Bəkirova Zümrüt Seyid Əbi qızı həmin Mallı Şıxlı kəndində mütləq olub. Deməli, baxın Zahir müəllim, yanlış informasiyalarla doğruları biz araşdıraq. Evin atası, kişinin dediyi informasiyaya görə xanım yaxınlaşıb zaborun yanından su istəyib. Bu doğru deyil. Niyə doğru deyil? Soyuq aylarda qar yağa ərəfədə ruhi problemlər olan insanlar bəzən ümumiyyətlə su içmirlər. Niyə? Onların ən böyük problemi də susuzluqdan baş beynə qansızma halları və s. vertebragin problemlərinin olması ilə oradan əmələ gəlir ki, onlar su içmir adətən və soyuqlu bir havada.
İkinci bir tərəfdən, evin atası, təəssüf ki adı yadımdan çıxıb, o iddia etdi ki, zaborun qarşısında durdu və məndən su istədi. Ruslanın atasının adı nə idi? Ruslanın atasının adı. Onu bilməm, mən valla indim. Mətləb. Mətləb kişi, bəli. Və orada durdu, su istədi. Sonra bir neçə saatdan sonra oğlu gəldi, digər oğlu. Oğlu gəldi, dedi ki, xanım girib içəri, həyətdən o tərəfə keçmək istəyib və biz bunu qoymamışıq. Digər bir tərəf, Zaur müəllim, həmin qadını o kənddə heç kim görməyib, yalnız bir adamdan başqa. Heç kim onu görməyib o kənddə. Və onu görən adam isə Ruslanın digər qardaşıdır. Növbəti bir məsələ. Yəni, soruşublar, hara gedirsən deyib, ölməyə gedirəm. Doğru deyil, onlar adətən bir neçə sözdən ibarət olan cümlələri uzaq bir məsafəyə demirlər. Onlar yavaş danışırlar, burunların altında danışırlar. Yaxın məsafəyə konkret sözlərdən, hə, yox, istəyirəm, getmirəm. Onlar iki və üç sözdən ibarət cümlə danışmırlar. Yəqin ki, Anna xanım təsdiq eləyəcək. Bəli, mən mamiyə deyəndə ki, mama getmə, 5 dəqiqə çəkmədi, deyə gedirəm. Gəh, deyə gedirəm, gəh, deyə gedirəm. O şeyləri də olur. Tamamilə də, onlar iki, üç sözdən ibarət, üç, dörd sözdən ibarət cümləni uzaq məsafə heç vaxt demir. Onlar söysələr də belə başlarını salıb gedirlər. Digər bir məsələ. Yenə də mənim danışdığım ailəni şübhə altına qoymaq deyil. Amma həmin ailəyə xanımın girişi olub, çıxış olmayıb. Digər bir məqama. Psixoterapiyada psixodinamikanın və psixoanalizin mühüm şərtləri var, Zaur müəllim. Assosiasiya, deyimlər, yanlış sözlər və yuxu. Bu dörd insanın dörd əlamət insan psixikasında gizlətdiyi... Bir saniyə, söylədiniz ki, adam bu ailəyə gəlib və buradan çıxıb. Çıxış yoxdur. Bir mənalı çıxış olmayıb. Niyə, Zaur müəllim? Çünki o adam içəri girib və həyətin içindən o tərəfə keçmək istəyib. Və bunu qoymayıblar, o çıxmayıb. Mən atadan soruşanda ki, qadın hara getdi? Əli ilə uzatdı ki, idariyə. Sonra oğul isə dedi ki, bu tərəfə. Deyirəm, bunun idarədə nə işi var idi? Kişi dedi ki, bilmirəm, idariyə getdi. Və soruşuram, 6-da, 5-də bunun idarədə nə işi ola bilər? Və kişi cavab verə bilmədi. Bu, önəmli bir məsələlərdən biri, Zaur müəllim. Gəlin burada sözləri təhlil eləyək. Su, gəlin. Su istəyib, aha. Əlində ağac. Bəli, su istəyib, əlində ağac, ölməyə gedirəm. Ölməyə gedirəm, vedrə və əkin sahəsi. Aha. Bəli, indi bu dörd, bu saydığımız bir şeyləri psixodinamik qaydada təhlil eləyək, Zaur müəllim. Deməli, bunlar su içmir. Həmin adamlar yerdən atılmış zibillikləri yığırlarsa, onlar plastik və kardon yığırlar, onlar əllərində ağac gəzdirmir. Yəqin ki, deyəcək, ağac ola bilər, müvəqqəti götürə bilər itdən yayınmaq üçün. Amma əlində o kişinin dediyinə görə bir metr yarımlıq ağac gəzdirə bilməz. Bu ağac patsaz təhtər şuurda insan psixikasında alət ola bilər. Ola bilsin ki, ruhi problemli olan bir adam höcət eləyib ki, mən evin içindən keçirəm o tərəfə. Ola bilsin yenə də, ola bilsin, çünki ağac orada olmayıb. Ağac insanın psixikasında gizlənən bir predmetdir. Ya itəliyiblər başı ağaca dəyib, ya ağacla vurublar, nə ittiham deyil bu. Aha, bir saniyə. Deməli, su istəmək sözündə biz qaldıq o məqamda ki, su istəyə bilməz. İçmir onlar. Ümumiyyətlə, yəqin ki, anan içirdi mi? Anan su içməyə meyilli idi. Ancaq çay içirdi. Zaur müəllim, onların... Bir də alınma soklar alırdı, bundan içirdi. Anna xanım, bağışlayın. Zaur müəllim, onların orqanizmində fizioloji olaraq su çatışmamazlıq olur. Ona görə də o cür adamlarda baş beyində vertebrogen problemlər olur. Deməli, su istəyə bilməz. Bilməz və soyuq, qarlı havada. Heç vaxt su istəyə bilmək. Əlində ağacın izahatını necə verdiniz? Onlar ağac... Ağac bizə əlində ağac var deyən adamın təhtər şuurundakı bir ifadəyidir ki... Və bayaq bizim çox hörmətli vəkilimiz çox peşəkar olaraq yaxınlaşdı məsələyə ki, dili ilə dodağın alt və üst dodaqlarını ümumiyyətlə yalaması kinestik əlamətlərdir, Zaur müəllim. Qaydaq burada. İndi o danışır, amma susanda, dayananda eləyir. Səsli verə bilirik bu videonun zəhmət olmasa. Gələndə oradan danışın zəhmət olmasa, necə oldu, harada gördünüz? Yox, danışanda olmur o. Münayəm bulağı var ya orada. Gəldi bənim bəri, girdi bura. Onun sonra əlini verir, əlini də yürə odun. Zaur müəllim, o... Deyir ki, hara gedirsə, deyir ki, ölməyə gedirəm deyir. Siz dəqiq bilirsiniz, yanvarın 13-də olub bu? Bəli, bəli.
Bir de verin bu videonu. Bu videonu bir de verin. Özalım elinde odun mümkün değil. Onlar güçsüz olur. Odun. Çok güçsüz olur o kadınlar. Özel, bir saniye. Sizi tanıyan adam. Bir saniye kulak asak. Söz vermişim. Yani burada aha, ne var görürsünüz ki? Görürsünüz dilini. Düzünü tan. Biz... Biz de gözün yayılması da burada. Bakın gözün yayılması çok darmırıq. Biz biz insanın itmiş, xəbərimiz olmayan bir insanın taleyi ilə oğludu. Sən harda görmüsən? Məbdən köməkdir. Kir yayındır. Başlayın bizə. Aha. Aha indi başla. Bəli, buradan gəldi. Biz eşidirik mi? Əlində də vedra. Bir də təzən deyin danışın. Əlində vedra. Əlində vedra, əlində ağac. Sürə-sürə gəldi bura. Dedim xala, hara gedirsən? Deyir ki ölməyə. Ondan sonra qayıtdı, getdi belə. Siz əvvəl görmüşdünüz Zümrüdü? Harada görmüşdünüz? Siz burada bayının bəri gəlirdi, bayının bəri. Yəni ha? Siz... Zahar bəy, deməli bu insan yanvarın... Bəli, yalandı, doğru. Davam eləyə bilirəm Zahar müəllim. Bəli, davam eləyəcək. Deməli, birinci müsahibəsində deyir ki, əlində odun var idi. Deyir ki, odun. Odun gəlirdi. Mən də deyir, dedim ki, hara gedirsən? Yəni... Ölməyə. Bizim qapıdan içəri kimsə daxil... Şeyi necə götürə bilərəm? Həm vedrə, həm odun. Və su istəyir. Və uzun bir məsafə gedir. Yəni, doğru informasiya deyil. Yəni, mən sadəcə olaraq maraqlı qalır ki, bu deyir ki, birinci odunla gəlirdi və bu bunu görüb hardasa və hara getdiyini soruşubdu. Amma gəlir. Birinci informasiya, bizə məhz bu qadınla bağlı gələn birinci informasiya belə deyil. İnformasiya belədir ki, o girib qapıdan içəri su istəyir. Çox doğrudur. Susadığını deyibdir. Bəli. Bax, susadığını demək hara. Sonra mən onu əlində odunla gördüm, dedim hara gedirsən demək. O əlindən bəri gəlirdi demək hara. Və bəs o zaman susadığını bilmək hara və bu hara. Yəni, bunlar üst-üstə gəlmir. Ən azı iki informasiya üst-üstə gəlmir burada. Yo, odun gətməyə var idi müəllim. Yəni, gətirirdi. Odun gətməyə var idi. Yəni, məsələn, belə deyək də, harəsə gedirdisə, yəni, odun görürsə, onu götürüb gətirib qoyub qapıya. Olsun. O da iri, xırda, fərq yoxdur, gətirirdi. Da bu xəstələndən sonra, da xəstəlik tapandan sonra. Olsun, Zahar müəllim, yenə də. Yəni, nəyi? Biz dəqiq-dəqiq gedirik ki, odun, vedra ikisi bir yerdə ağırdı, oğlu bir odun gətirmək var idi. O dəqiqə nə, başqa bir şeylə, doktor, sən Allah. Kir yayındırın. Valla, həmən dəqiqə... Zahar müəllim, mən ümid edirəm. Sən odun gətirdi deməsən olmaz, adam yalan danışır. Gəh deyir, odun var da əlində, gəh deyir, vedra var da əlində, gəh da deyir, su istəyirdi içməyə. O xanım... Sən o dəqiqə deyirsən, odun daşımağı var idi. Bəli. Qoy dalını geçsinlər də. O xanımın psixoloji pozuntu ilə, üzrsəm Kübrə xanım, o xanımın psixoloji pozuntu ilə bağlı olan xarakter xüsusiyyətlərini çox gözəl bilirlər. Baxırsınız, bax dayanmadan dilin o şəkər alaməti deyil, qətiyyən. Zahar müəllim, yenə də təkrar-təkrar demək istəyirəm, mən oranı ittiham etmirəm onları, qətiyyən. Amma o xanımın bir mənalı, bunların danışdıqları, xəstəlik əlaməti olan adamın su istəməsi, həyatın içindən o tərəfə keçirən və s. uyğun deyil, heç bir uyğun gəlmir. Doğru informasiya deyil, qətiyyən. Və o qadın oradan çıxmayıb evdən, çıxmayıb. Çünki bu qadını o kənddə, biz gəzəndə o kənddə adamlar küçə doluydu. Necə oldu bu tanınmış bir qadın, hamı onu tanıyır. Bir nəfər görmədi mi? Yalnız bunun oğlu gördü. Və o da uzaq bir məsafədən, ay bibi, hara gedirsən? Çox üzr istəyirəm, hamıdan və tamaşaçılarımızdan. Ruhi problemli olan adamlara heç vaxt insanlar hürmət əlaməti olaraq, ay xala, ay bibi demirlər. Çağırmırlar, ay bibi, ya adı ilə çağırırlar və s. Bizə də o sözü deyilir. Bəli, bəli. Bəli. Yəni bu oğlanı deyir sizdə? Bəli, bəli, bəli. Məhz o görür. Tamamilə doğru. Maşın gəlib hədələyib onu. Və o maşın gəlməsi də Zahar müəllim, bir mənalı yalandır. Siz qardaşsınız? Qardaşıq, hə. O ailə təsərrüfatı, mən ailə təsərrüfatı. Ancaq sizin ailə görüb həmin gün kətdə onu? Çox adam görüb. Çox adam görüb. Neçə nəfər olur maşında gələnlər? Neçə nəfəri o? Yox, xanımınız görməyib neçə nəfərdir? Səsinə bir baxmayıb. Onun getdiyi istiqamət hansı istiqamətdir? Nə var oralarda? Heç də, bu yol gedir. Bildim, o yol hara gedir? Bütün kətlərə, ölüş yeridir. Naməlum ünvanlar. Ola bilərmi onun maşın vursun? Yox, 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 daşlı yol deyil, o heç cürə, heç cürə. Mümkünsüz bir şeydir. Mümkünsüz bir şeydir. Daha o yol hara gedir, o çay, kanal, nəsə varmı? Yox, bu, getirir, kətlərə gedir.
Öyrüş yeri bu yüzden. Bundan sonra hansı kentdir Balışıqdan sonra? Ərəb Şıx verdi. Məsələn buradan düz gelsen Ərəb Şıx verdi ya tərəf. Çeriz, çeriz də. Çıxırsan asfalda orada gedir Ərəb Şıx. Siz indi kent sakinsiniz, biz nabələdik, siz bilirsiniz. Hara gedə bilər? Yəni, yox, mən demirəm ya, siz izləmsiniz biz. Yəni, hansı istiqamət, onun getdiyi istiqamət hara gedir? Sizcə hara gedə bilər? Məsələn bu kəndə gedər, ora dönər. Ehtimal deyirəm, ehtimal. Vallahi heç mümkündür. Ağlımı heç kəsə ki, bu harası gedə. Amma yenə də vallahi biz bu qardaşlə axtarmışıq dəfələrlə. Qar yağanda heç dayanmamışıq biz. Əlimizi ayağımız suyun içində. Axta o da bizim anamız. Zarım əli üz-üzə. Niyə görə? Baxın Zarım əli. Deyir ki, hamı görüb. Heç kəsə görmür. Bizim orada tanıdığımız, dindirdiyimiz insanların qardaş da oradaydı. Dedilər, heç birimiz görməmişik. Amma niyə məhz o tərəf əkin sahəsi, vedrə əkin sahəsində heç cür ola bilməz. Mümkün deyil, orada adi daş da olmur. Kənd cəmatı qoyun-quzu otarır və s. Orada vedrə ola bilməz. Və niyə o istiqamət və o istiqamətdə iki təhlükəli obyekt var? Yəni, o güya sürüşüb düşüb ora. Orada şans çoxdur. Bəli. Ümumiyyətlə, bu qadın o kəndin içinə çox nadir hallarda girirdi. Niyə? Çünki deyilənə görə bu qadın Zümrüd, bu Mallışıqlı kəndinə marketə görə gəlirmiş. Həmin o marketdən, dəniz marketdən ona orada nəsə su alırmışlar, çörək verirmişlər. Suyu orada içə bilərmiş onda. Gündəlik gedirmiş ora. Bəli. Gündəlik ora gedirmiş həmin o dəniz marketdən. Bəli, bəli. O dəniz marketin kameraları var mı? Olar, hə, olar. O böyük marketdir. Ona baxdınız mı? Onu mən bilmirəm. Zalım, mən hesab edirəm ki, elə biz orada da axtaraq. 12 günü, 14 günü özüm baxdım, yəni düşməmişdi. Yəni yarıyacan baxdım, axıracan baxmamışam. 13-ü baxdın mı? 14 gün, desə ayın 14 gün getdim, 13 gündə baxdım. İtən günlə də. 13-ü gün, 14-ü gəyib 13-ü necə baxa bildiniz? Bir məmalı yenə bir şey çıxırı. 13-cü gününə baxdınız. Aa, hə, tamam. 13-cü gün. Üzr istəyirəm, Novruz, sözünü kəsirəm, bağışla. Bax, yenə də qaranlıq gəlir. Siz 13-ü bunun axşam itdiyini elan ediniz. 4-cü gün sizin Mallışıqlı kəndində nə işiniz var idi? Yox, Mallışıqlı dedi. Yox, öz kəndimizi axtarır. Dedilər, Mallışıqlıya gedib. Kim dedi də? Dedilər gedib. Bəli. Zarmam onda ünvanımız düzdür. Biz orada axtarmalıyıq. Bəs onda kim dedi? Kim dedi ki? Kim dedi ki gedibdi? Yan dedi, yanında oturan oğlunda dedi ki, mənə hətta qorxu gəliblər. Ruslan deyib. Canlı da deyib. Yox, Zarmam ayrı sual verir. Sizin kənddə kim dedi ki, Mallışıqlıya gedib bu? Yox, bizim kənddə yox. Yəni canlı da eşitdik. Hə, canlı da eşidib. Getdi, kameraya baxdım, amma prost axırıcan baxanmadım. Özümüz axtarışdığını axırıcan baxanmadım. Çünki Zarmam, orada olub bu. Zarmam, orada 100% olub. Mənə bu itki çox qəribə və belə müəmmalı gəlir. Çox qəribə gəlir. Bəlkə də indi çoxlarınız deyəcəksiniz ki, bunun altından elə bir şey çıxacaq ki, axırda mən sizə bir şey deyirəm də. Yəni, mənim hissiyatım mənə bunu deyir, yəni düzdür, mən bu hissiyatımla bağlı fikirlərimi səsləndirməməliyəm, amma hissiyatım mənə deyir ki, burada elə adamlar çıxacaq ki, ortaya 100%. Hamı şoka düşəcək ki, necə oldu, sakit elə oturmuşdu və yaxud da bu sözləri deyirdi, bu hərəkəti eləyirdi, biz heç ağlımıza gəlməzdi ki, bu adam bunu eləyə bilər, bu adamın bundan xəbəri ola bilər. Çox maraqlıdır. Anan dəfələrlə gedir, dəfələrlə gedir anna. Və dəfələrlə də gec gəlir evə, 10 saat, 11 saat, 9 saat. Evdən qapıdan şölə çıxan kimi polisə qaçırsınız ki, mənim anam itibdir. Nə bilirsən itibdir? Bəlkə gecə gələcək evə. Bəlkə birazdan sonra gələcək evə. İnsandır da, ruhi əsab problemləri olan adamdır. Birinci gün orta icra nümayəndəsinə zəng eləmişsə ki, mənim adam yox deyə xəbərim var. Axşam saat 7-də polisə, gün orta icra nümayəndəsinə. Maraq nə idi? Niyə? Niyə? 1-2 saatdir evdən çıxmış anan. 2-3 saatlıq evdən çıxıb bu adam. 2-3 saatın ərzində artıq icra nümayəndəsinə zəng gəlmişsə. Hava qaralmamışdı. Deyirsən, gələ gedirdi, niyə gedirdi? Hava qaralmamışdı artıq. 2-də 3-də hava qaralmır. Adam saat 2-3 radələrində icra nümayəndəliyinə zəng vurub ki, mənim anam yoxdur ki. Yolda gördüm, kəndimizin bələdiyyəsini, yolda gördüm. Saat neçə idi? Saat, mən gün ortaydı da, polisə müraciət eləməmişdən qabaq idi. Bəli, dedim ki. Polisə müraciət elədiyin saat var da, saat 7-dir, deyilmi? Gəlməyib. Ay balam, axı bir gün ortadır da, gəlməyib. Üçün yarısında da gələ bilər, 4-də də gəlib yiyə bilər. Sən 2-də, 2-nin yarısı üçün nümayəndəliyə demişsən ki, anam yoxdur.
Bax bunun cevabını ver. Mən onun cevabını verirəm. Mən narahat oldum. Çıxdım çölə, yola. Niyə narahatsan? Sənin anandan niyə narahatsan? Sənin anan gedib sənin anan gecə saat 2-də 3-də gedir. Gedir evə qayıdır. Gedir. Səhər saat 8-də qayıdır. 3-də gedib 8-də qayıdan adama görə narahat olmursan? Səhər saat 9-da çıxıb günorta saat 2-də artıq sən icra nümayəndəsən. Ay sağ ol. Dünəndən bunun cavabını ala bilmirik biz. Mən istəyərdim kömək. Hava qaralır. Mənə dedi ki, saat 2-də hava qaralmır qızım. Xanım, mənə dedi ki, Anna, axşama qədər gözlə, gəlməsə polislərə məlumat verərsən. Axı sən niyə 2-də müraciət eləyirsən? Axı sənin anan 2-də 1-də heç vaxt itməmişdi. Sən anan 9-da gedib, sən şey 2-də niyə çıxıb anan axtarırsan? Ay, günorta evə gəlmədi də, narahat oldum. Günorta da dəlbəkə gələcək. Həmişə deyirdi ki, Anna saat 11-də canlı deydi TikTok-da. Bir dəqiqə, sual bir dəqiqə, xayş edir. Günorta 11-də. Sən anan... Bəli, günorta 11-də. Qızım, bir dəqiqə dur. Nə sual verirlər? Yo, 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 özür istəyirəm, Kübra xanım. Sağ ol, yas yerinə gedib. Sən ananın yeməyinin yetişmək. Zor müəllim, bu yaxşı məqamdır. Sənin anan saat 12-də, 1-də aş yiyib orada, ya bozatma yiyib ölü yerində. Sən 2-də niyə narahatsan? Çünki 2-yə qədər bu arvad acıya bilməz. Bilirəm, mən bilmirdim axı hüzürə gedib. Qurban olun, mənə evdən çıxar. Deməli, Zahir müəllim, saat 11-12 radələri. Anna, bilirsən, gəl belə artıq hər şeyi çılpaqlığı ilə danışaq məncə. Bu qadın evdən çıxırdı, öz istədiyi kimi gedirdi, öz istədiyi yerdə yemək tapırdı, yeyirdi, öz istədiyi yerlərdən. Gəl nəzərə alaq ki, bu qadına evdə xüsusilə bir süfrə açılsın, salatı, pendiri, yağı, çörəyi qabağına qoysun, bu yemək yesin. Bu adam gedirdi, çöldə də yeyirdi, nə tapırdı, yeyirdi, quru çörəyindən, çörəyindən, suyundan, nəyindənsə. Evdə də indi sən də əlilliyi olan, məhdudiyyəti olan adamsan. Nə bacarırdınsa onu bişirirdin, o da ondan yüngül var, nəsə atışdırırdı, atışdırırdı. Yəndə yerdi, yeməyəndə yemirdi. Saat 11 məsələsini deyirsiniz, canlı yayın. Bəli, mən... Saat 11-də canlı yayında o deyirdim ki, anam itibdi. Yox, o sözü deməkdir. Sadəcə sual verdilər. Mən heç vaxt da baxmırdım. Sadəcə belə eləndə gördüm, Anna oturub canlıda. Gördüm, Anaya sual verirlər ki, anan haradadır? Yoxdur, Zümrüd ananı görmək istəyirik. O da dedi ki, saat 11-12 yarısı. Dedi, mama gedib kənddə gəzir. Yəni, küçəyə çıxıbdır, belə. Dedi, tezdən gedib. Bu sözü mən öz qulağımla, ayın 13-ü, saat 11-12 radələrində, Anna, bax, öz qulağımdan eşitmişəm. Düzü, mən ona zəng eləyib eləmədim, nəm, Anna. Çünki biz tez-tez əlaqə yaratmırdıq. 5 aydan, 3 aydan nə problemləri olurdu, onda xanım mənə müraciət edirdi. Amma gündəlik ki, bir-birimizlə danışaq mümkün deyil, elə bir şey. Sonra isə axşam tərəfi idi ki, saat 8-7 olardı, dedi, mama gəlmədi Ruhiyyə. Çox xayiş elə, mamanın şəkilim. Bir saytda. Dedim, Anna, hal-hazırda verə bilmərəm, çünki 12 tamamı qurmadı. Niyə saytda verilməsini istəyirdin ki? Dedim, ola bilər də kimsə haradasa görər, tapar, gətirər, çünki hava qaralır. Zahar müəllim, görürsünüz necə bizə... Sənin o yas yerini bilirdin həyət, kətdə yas yeri var. Allah haqqı bilmirdin. Necə yəni bilmirdin? O məndən aralıdır yas yeri, qurban ol. Anna, bax. Sən o yas yerində aşbazlı, kimdir? Xörək pişirəni gedib gördünmü ki, mənim anan sənin məclisdə arvadların içində otura bilməz. Belə adamları kənarda otuzdururlar, yemək deyirlər. Yedirdirlər, yola salırlar. Sən gedib o adamdan soruşdunmu ki, qardaşım gedib, mən yox. Ay, aşbaz, qurban olun, mənim anama burada yeməyi kim verdi? Qardaşım gedib soruşub ev yiyəsinə. Niyə sən gedib soruşmadın? Mən hara gedim, necə gedim? Anna xanım, amma deyiblər ki, yeyib burada, yeyib gedib. Hə, qardaşıma deyib ki... Bəs onda sizin onun ac qalmağına niyə narahat edin? Mən narahatsan. Siz narahat oldum da dedim bu gün. Anam, siz bilirsiniz niyə narahat edin? Çünki Anna o günü bilmirdi anası orada yeyib. İtəndən sonra bu tema baş verib ki... Gün orada da evə gəlirdi. Dedilər ki, marketdən o arvada hər şey verirlər. Arket, marketdən. Bir də üzr istəyirəm, dilinmirdi. Bacın gəlin, neçə etməzsən, neçə metr məsafədə yaşayırsınız. Ana seyid. Fikrimi deyirəm. Qonşu kətdədir də, bizdən birə çıxsın, mən Kaliskinə gedib gəlirəm. Nə qədər? Onu dəqiq, ölçüm bilmir. Mallı Şıxlıdan uzaqdır. Yox, Mallı Şıxlıdan yaxındır. Mallı Şıxlıdan biraz bəridir. Bəli, bəli. Bəli, bəridir. Deməli, anan demişdi ki, bacın gəlir. Bəli, mən dedi ki, bacı gəlir gedirəm. Doğma bacındır. Atamız ayrıdır, anamız bir bacıyıq. Bəs Mallı Şıxlıdakı ilə nə tərdir? Onlar da atamız bir, ana. Zahir müəllim, ata da iki dəfə ailəli olub, ana da iki dəfə ailəli olub. Bəli. Bu qız sənin ananın birinci nikahdan olan qızıdır. Bəli. O oğlan da sənin atanın birinci nikahdan olan oğludur da, Mallı Şıxlıdakı oğlan. Hə, atamız bir, ananız bir. Bununla elə bil ki, ananız birdir, ondan atanız birdir.
Hə, bundan bu bacınla ananız birdi, atanız birdi, ayrıdır. Atamız o birisiyle atanız birdi, ananız ayrıdır. Atamız birdi, anamız ayrıdır. Aha, aydındır. Aha. O demişdi ki, gedir sənin bacın gilə. Bəli, iki gündə orada olub. Bacım görüntü yığdı, dedim ama oturub yemək yat verin, mən də arxayın oldum. Çünkü İki gün orada qalıb. Qalmayıb, gedib gəlib. Axşama kimi? Axşama deyəndə çox yox, yemək yiyincə, yedi qutardı, dedi anlı, gedirəm evə. Yani bacım onu saxlaya bilməyib çox. Axı, sənin ananın sonra gedib çıxmayıbdı. İki gün gedib, Yenax kəndi var, iki gün gedib. İtməmişdən iki gün qabaq bacımgildə olub. İtməmişdən iki gün qabaq, bəl, yəni 11-i 12-si. Alda, ard-arda. Bəli, bəli, gedib. Ayın 11-ində 12-sində anan gedib ora, bacımgilə gedib. Hə, görüntü də yığıb bacım, danışmışıq. Valla saatı bilmirəm. Yəni yemək yeyincə, mamam çox yerdə oturmur. Yemək yeyincə durur da. Gəlir, çay içir, durur gəlir. Axşam evə qayıdıb, ta neçə doğru olsun evə qayıdıb. Bəs o günü niyə axtarmadın? Çünki evə gəlib, qurban olun, başa düşdüm. Bacımla danışırdım, deyib ki, bacım gilə gedir. Məncə rahat idi, görüntü bacımla danışdım. Gedib anla bizdə də yemək yeyir, mama durub gəlir. Saxlaya bilmirdi ki, heç mən otursun 5 dəqiqə, 3 dəqiqə. Anna, sən yadımdadır indiyənə qədər sən müsahibə verəndə, bura gələndə söylədin ki, bir dəqiqə sakit. Sən söylədin ki, səhər saat 8 idi. 8-9 olar. 8-9, 8-i dedin. Anam evdən gedirdi. Mən də onun əli yaralanmışdı. Bəli, bəli. Hətta mən yuxuluydum, yerimdə idim, yatmışdım. Bəli. Anam gəldi və söylədi ki, mən dedim hara gedirsən ana? Ayıldım, dedim ki, hara gedirəm. Dedi ki, bacı gilə gedirəm. Hə, o da bir doğğa işdi, çıxdı evdən. Hə. Amma günorta bacıma zəng gəldim, dedi anam. Sən də dedin ki, saat 11-12 olardı. Mən artıq bacıma zəh vurdum, soruşdum ki, bacı, anam sizə gəlib? Bəli. O da dedi ki, yox, gəlməyib. Bəli, bəli. Aha. Özümdən asılı olmalıdır, sıxıldım. Dedim görüm mama. Və hətta dedin ki, mənim qulağıma səs bəli, gəldi. Bəli, Anna məni gəldi, xilas elə. Gəldi, Anna məni xilas gəldi. Elə. Yəni elə bir səs olunca orca mən düşdüm əl-ayağa ki, görsən mama hardadır. Mən düşdüm. Yəni sıxıldım, özümdən asılı olmadı. Bəs o doğanı sən yataqda olula kim qızdırdı, kim verdi ana yəni? Özüm durub qızdırıram, verirəm. Özü yandırır qazı, neçə dəfələrlə qazı yanlı qoyub qəfədən daşır, sönür də. Yəni onu tək qoya bilmirdim mən. Mən başa düşürəm. Yəni doğğanı özü mü qızdırdı o? Özü yox. Mən durdum özüm qızmışdı. Təzən biraz da qızdırdım. Dedim mama. Niyə qızmışdı? Səhər saat 8-də kim qızdırdı? Ola bilər tezdən durub yeyib də gənə. Çünki o hər dəqiqə gecə dururdu. Acanda durub yeyirdi. Yediyi də ancaq deyir. Zaur müəllim, qarışıq suallar deyir. Mən onu xala dinliyə də qoymurdum. Onlarda özünə xidmət hissi zəif olur Zaur müəllim. Özü qızdırdı, yedi. Biraz uyğun gəlmir. Uyğun gəlmir. Yox, yo, onlar yeməklərinə, özünə xidmət bacarıqları zəif olur. Yox, müəllim, döyğanı özü qazın üstündə neçə dəfə də qəfədanı qoyanda qəfədan daşıb tökülürdü, sönürdü. Anna, qazı söndürməyə biz sizə gələndə sənin anan təxminən Təranə neçə müddət əvvəl idi, mənə bir dənə deyə bilərsən? Təranə xanım sizin evə çəkilişə gələndə, anan evdə olanda təxminən neçə müddət bundan qabaq idi? İlk dəfə bizim Təranə xanım sizə gələndə sənin ananın vəziyyəti yadındadır? Yataqdan qalxa bilmədi. Bir dəfə ağlayırdım ki, anama gedim, həkimlərə aparım. Mən mamamı çox həkimlərə aparmışam. Anna xanım, Zaur müəllim, yəni üzərindən mən üzr istəyirəm. Yəni orada elə bir görüntü idi ki, üzərindən onun üzərinə gələn milçəkləri falanları qovmaq mümkün olmurdu da. Yəni yataq vəziyyətində, ağır vəziyyətində. Yəni 5 il əvvəl mənə maraqlıdır. Artıq bəzi məqamlar maraqlıdır mənə. Görüntülər varmı səndə, Sevinç? Yəni yataqda elə bir vəziyyətdə idi ki, sənin anan. Onun bir neçə müddət bundan əvvəl idi də, təxminən heç bir iki il olmaz. Pandemiyadan sonraydı da, 2021-2022-ci il idi. Bəli, bəli, pandemiyadan sonraydı, 2022 falan idi da, belə deyək. Belə, 2 il bundan qabaq, təxminən 2 il bundan qabaq idi. Sənin anan elə vəziyyətdə idi ki, onu heç bir dərman ayağa qaldıra bilməzdi də. Yəni, onu heç nə ayağa durgusun, gətirsin, o vəziyyətə çatdırsın. O necə oldu, elə sağaldı, dirçəldi, nəyin sayəsində, nəyə oldu? Zahir müəllim, mən onu Mingəçevirə də apardım. Sizdən çıxıb, dedim, ey mamam xəstədir. Mən ona Nərmanov ruh ispansiyonu, nə bilim, malcə dedi. Orada gətirmişəm. Yəni, həkimlərin özü ilə də əlaqə saxlaya bilərsiniz. Nərmanov otelində yaxın xəstəxana. Təzdənlə Mingəçevirə apardım, Ağdaş apardım, Göyçayın xəstəxanasını apardım. Mingəçevirə nə ilə apardın? Yəni,
Ruhiye Hanım apardı. Nəyinə apardı? Maşınla. Bilirəm, nəyinə apardı? Yığılan pullarla. Bəli, bəli, bəli. Bəli. Yardım eləmişdilər. Hər yerə aparmışam, valla. Yəni, anam müalicəsi üçün yardım eləmişdilər. Aparmışam. Mingəçevirdə neçə dəfə arvad müalicə alıbdır. Olub eləmişim. Siz neçə müddət müalicə elətdiniz? Tapdınızmı o görüntüləri? Var mı o görüntülər? Mən bu təzəliklə hər müalicəsi qutaranda Elşan doktor dedi ki, gətir. Hər müalicəsi qutardıca mən onu Göyçaya Elşan doktorun yanına aparıb restepi yeniləmişəm, müalicəsini almışam. Diagnozu nə qoydular anaya? Diagnoz dedi ki, beyin qurumasıdır. Vertebrogen problemi. Siqnal çatmır. Bəli, içirdi. Yəni, siqnal çatmır, beyin quruyur, onun o qədər məsafəni qət eləmək kimi imkanları ola bilərdimi? Lütfən. Zahar müəllim, baş beyində densifal pozuntulardır, ensefalopatiya halları bəzən o cür adamlarda bəzən müalicəyə yatmır. Müalicəyə onu aradan qaldırılması yatmadığı halda. Yatmırdı, yox. Yəni, adam müalicəyə yatmırdı, dərmanları belə qəbul edə bilmirdi və bu qədər məsafəni, bu səs sənin qulağına necə gəlmişdi ki, Anna, mənə kömək elə, Anna, mənə kömək elə. Özümdən asılı olmadı, sıxıldım, narahat oldum, elə bil ki, özümdən asılı olmadı. Mən naxadı dedim, görüm, mama haqqı. Sən onun səsindən mi eşitdin bu sözü? Anna, mənə kömək elə. Elə bil ki, özümdən asılı olmadı, qulağıma səs gəldi, kömək istə. Mən naxadı çıxdım çölə, yolu yada axtardım, hamam tərəfə getdim, ala qapı, quruq tərəfə getdim ki, görüm, mama haradadır. Ola bilər. Mən özüm... Dedim, ola bilər kimsə mamamı maşınla vurar, kimsə qapısına girər, zərbə vurar, kimsə girər qapısına zərbə vurar. Sən burada anca ağladın ki, mənim anamı buraxın, xahiş edirəm, mənim anamı buraxın. Ola bilər, dedim, kimsə əlində. Anamı buraxın, anamı buraxın. Mən onu hər zaman deyirəm, mən o canlıda da deyirəm, əgər anam kimsə, ola bilər vurular maşınla, ola bilər zərbə.